Salam dəyərli izləyicilərim. Bugün sizlərə həyəcan nevrozu haqqında danışacağım. Həyəcan nevrozu, təşviş həyəcanı, narahatçılığı olan pasiyent adətən davamlı ən pisini düşünür və bu halını kontrol edə bilmir. Həyəcan nevrozu zamanı bu simptomlar meydana çıxır. Birinci növbədə pasiyentdə təşviş, narahatlıq hissi, ani başlayan qorxu atakları, həmin anda pasiyentdə tənginəfəslik, sinə ağrıları, ürək döyüntülərinin sayının artması müşahidə olunur və bir çox hallarda pasiyent boğulacağını, nəfəssiz qalacağını və yaxud ürək infarktı keçirəcəyini düşünür. Yanaşı olaraq həddən artıq pasiyentdə tərləmə, əllərdə titrəmə, diqqət problemləri, konsentrasiya olmada çətinliklərin yaranması, həzm problemləri, yuxu problemləri, davamlı olaraq bəd xəbər alma qorxusu, bəzən davamlı yaxınlarını itirmə qorxusu. Sadaladığım əlamətlərdən bir neçəsi sizdə və yaxud yaxınlarınızda varsa, vaxtında doğru mütəxəssisə müraciət edin. Hər zaman sağlam olun. Sizin nevroloq Dr. Jalə Qarev.